Kemal'de. Reis'tir idaresinin yanında. Satışa çıkan yeni bir hayat evini size takdim etmek istiyorum. Qəbələ material, tikinti materialları satış pazarı yazılan yerdən düşürük sola. Bakı Qəbələ yolunun üstündən düşürük bu yeni pasiyonluya. Həmin həyat evinə doğru yollanırıq. Gidək görək satışa çıxan əmlak nədir, nə deyildir. Yerinə baxaq. Satmağa çalışaq. Görək nə görsədir. Bu da həmin evin giriş qapısı. Darvazası. Deməli yoldan təqribən bir 200 metrə yaxın girdi içəri. Gördüyüz. Bu həyat evi satışdadır. Sahibi burada yaşamadığı üçün biraz baxımsız qalıb ancaq yeni tikilidir. Da arxa hissəsi. Bu sanitar qovşağı.